Mən bu seçkilərlə bağlı, teledebatlarla bağlı, namizədlərin platformalarına və olan çıxışlarla bağlı sorğularda iştirak eləmişəm bir neçəsində. Orada açıqlamalarda da, yəni neytral fikirlərimi bildirmişəm. Ümumiyyətcə bu seçkidə, seçki öncəsi debatlarda, prezidentliyə namizədlikdə, namizədlər arasında biraz xalqa yaxın çıxışlarından demokratik fikirlər aydın görünən namizəd kimi Hafiz Hacıyevi görürəm. Düz də ola bilər teledebatlarda Hafiz Hacıyevin çıxışlarında, onun ifadələrində, müraciət formalarında, ümumiyyətcə kimlərəsə xitabən dediyi sözlərdə hansısa aqressiya ola bilər, biraz belə deyək, acı ifadə forması ola bilər. Amma tamlığı ilə biz onu götürsək və əsaslandırsaq, belə görünür ki, Hafiz Hacıyev ifadə forması olaraq cəmada, qara cəmada daha yaxın ifadələrlə çıxış elədiyinə görə, fikirlərini qara cəmada çatacaq kəlmələrlə ifadə elədiyinə görə, ola bilər hansısa bir kütlənin hansısa bir hissəsi onu normal qarşılamaya bilər. Məsəl üçün, kimsə onun barədə müəyyən fikirləri deyə bilər, yaxşı və yaxud pis. Mən belə görəm ki, bu seçkilərdə namizədlər arasında, yəni gözə görünən namizədlər, televiziyada çıxış eləyən namizədlər arasında, yəni Hafiz Hacıyevi camada yaxın görürəm. Mən elə gəlir ki, onun fikirlərini də haradasa demokratik belə deyək, bildirişlər, xəbərdarlıqlar var camadın gələcəyində. Önəmli rol oynaya biləcək siqnallar var. Ona görə də Hafiz Hacıyev məncə daha layiqli, uyğun namizəddir. Mən bunu düşünürəm. Hələ belə deyək də, teledebatlardan da görürəm, ümumiyyətcə platformasında, platforması bir yana, əsas da onun çıxışlarından bunu sezmək mümkündür. Yəni, sizin fikiriniz, belə deyək, o debatlarda, keçirilən debat, 8 nəfər arasında olanların ən layiqli namizəd kimi Hafiz Hacıyevdir. Məsəl üçün götürək, biz belə deyək də, mətbuatdan oxuyuruq bir yana, bunu efirlərdən görəndə daha aydın görmək olur və eyni zamanda namizəd kimi onların adlarını oxuyanda və fəaliyyətləri ilə bağlı arxivə nəzər salanda, keçmişə nəzər salanda baxırıq ki, məsəl üçün, olan içində var Zahid Oruc, məsəl üçün, Araz Əlizadə və bir neçəsi bu tip insanlar. Baxırsan ki, bunlar həmişə, məsəl üçün, deputat olublarsa Milli Məclisdə, yaxud adi bir siyasətçi olublarsa cəmiyyət arasında bunların fikirləri həmişə çox qatma qarşı olub. Yəni, bir növ, belə deyək, ingilis bayrağı formasında sağa-sola yerlənmək. Amma nə zamandansa, məsəl üçün, Hafiz Hacıyev cəmiyyət üçün tanınmış olub. Əslində, Hafiz Hacıyev bizim, belə deyək, Azərbaycanda imperiya əsarətindən qutarandan sonra Azərbaycanda yaranmış demokratik dövlət zamanından, belə deyək, 90-cı illərdən Hafiz Hacıyev də həmin vaxtı vəzifə tutubdu və həmin zamanlarını demək yox, həmin zamanlardan bu yana Hafiz Hacıyevi yəni unutmuşdu cəmaat, amma sonrakı dövrlərdə nə qədər ki namizəd olub, neçə dəfə prezident seçkilərində namizəd olub. Məsəl üçün, Hafiz Hacıyevin fikirlərinə qulaq asmışıq ki, adam birbaşa fikrini ifadə eləyir. Yəni, agresiv, yəni qeyri-agresiv, yəni Avropa ölkələrində də yəni biz görürük, tənqid də var, tənqidin qarışıq forması təhqir də var. Yəni, burada da Hafiz Hacıyevin elədiyi çıxışlar, onun platforması və platformasından kənar çıxışlara baxanda, baxsan ki, haradasa onun fikirlərində həqiqətlər var və Hafiz Hacıyev, belə baxıram ki, elə bizim cəmiyyət üçün Hafiz Hacıyev lazımdır. Yaxınlarda, yəqin ki, görməmiş olmaqsız, sosial şəbəkələrdə Hafiz Hacıyevin başqa bir jurnalisti təhqir etməsi haqqında bir video yayılır. Yəni, orada ağır söhüşlər var idi, təhqiri çox böyük söhüşlər var idi. Yəni, bu haqda fikirləriniz nədir? Yəni, bu, inanırsınızmı belə bir şey ola bilər? Mən inanıram, yəni, ola bilər. Həmin jurnalist cənab sadəcə olaraq bir vətəndaşdan
o vətəndaş qadındır, fərd olaraq qadından müsahibə götürüb, qadın dündə orada nə cür danışıb, nə danışıb öz şəxsi işi və şəxsi fikirdir. Hafizə Hacıyev o qadını indi ən azından tanıyırmış ya tanımırmış, ən azından tanıyıb ki, onun barədə... Süleyən şəxsi Hafizə Hacıyev olmağına inanırsınız mı? Mən inanmıram, yəni Hafizə Hacıyev yəni, o kəlmələr desin, sonrası da telefonu açıq qoysun və masanın üzərinə qoysun və evdə olan danışıqlar və bütün bu şeylər hamısı ora düşsün. Hafizə Hacıyev o dərəcədə zəif siyasətçi, o dərəcədə zəif bir şəxs deyil ki, yəni dursun telefonu qoysun masanın üzərinə və onun telefonu söndürdükdən sonra fikirləri də onun belə deyək ki, qeydə alınsın. Yox, bu ola bilməz, bu sadəcə qurğu da ola bilər. Və eyni zamanda əgər bu Hafizə Hacıyev olub və jurnalistə cavab veribsə də, Hafizə Hacıyev orada bir şəxsi bildiyi qədərincə mi, indi mən bunu tam dəqiq deyə bilmərəm, bildiyi qədərincə onu qiymətləndirib. Yəni buna görə də kimisə ittiham eləmək olmaz, yəni kimisə birbaşa günahkar çıxartmaq olmaz. Mən bu şeylərin tam əksinə, mən bilmək istəyirsiniz.